Ya kardeşim sen. Yani bu insan. Ben de diyorum da kardeş ben neçə vaxtı Türkiye'de de tapşırıram. Ne bileyim Gürcistan'da da kardeşlere tapşırıram ki. Karaca bu yetimçene bakın görün bu haradadır, oradadır, buradadır. Gah bu Türkiye'ye kaçır, gah ne bileyim bu Gürcistan'a kaçır. İyi bu Türkiye Gürcistan'a kaçan periyotlar indi bakmadı Gürcistan'da da Türkiye'de de tanışlar çoxdur. Ha, biz de otururuz fikirləşdik ora bura kardeşler Sivyaz ora bura. Abi deme bu cındır hara kaçıb, deme bu harada yaşayır, bu yetim sabir, Ermənistanda. Ermənistanlıq ne bileyim vatandaşlığını kabul edib, pasport, masport. Ha, indi baxmadı, Ermənistanda bizim tanıştığımız harada olacaq, Ermənilərin içində harada bizim tanışımız olacaq. Qasıb girib Ermənilərin içində, cındır. Daskan alıyor kardeşim sen, konkret bunu Abbasnova dediler, onun pasportunun zadının, şəkilin zadının, ora bura attılar ki, bu probleme düşen kimi kaçır Ermənistan'da oturur. Türkiye'de olur, Gürcistan'da olur, Ermənistan'da olur. Gör bu ne cür ne tıvar adamdır, gör bu ne cür konçunlu adamdır. Bizim millet de bunu Ermeni sıfatlı insanı izleyir. Bizim millet de buna paddeşik olur. Cak gedir barigaların yanına, gör böyle bu ne cür konçunlu insandır. Gedir daltonların yanına, mal satanların yanına. Türkiye'de. Bizim cavanları yatırdırır, Türkiye'de mal sattırır. Ondan sonra gelir Ermənistan'a. Probleme düşen kim kaçır Ermənilərin yanına. Görür ki, bir de sakisliği təzdən çıxır gelir Gürcistan'a. Karan ki, bu belənsi oyun oynayır. Azərbaycandan zəng vırır, nə bilim, bandat delə, nə bilim, zəng vırır, DTX-ya milləti tutturur. Mi, gör, nə günə düşüb, bəkisi, Azərbaycanı gör, bocuna şərəfsizlər, gör, nə günə qoyublar. Gör ne günə qoyublar. Hələ hakimiyyət də bunu eşidir. Camatı tutturur. Camatın balalarını bədbəxt elə eləyir. Kimə görə? Yetim Sabirə görə. Boyunuzu yerə soxum sizin. Ay DTX, ay bandat deyil. Durursuz yetim Sabirin sözü ilə millətləri, milləti tutturursuz orada. Cavanları, idmançıları durursuz tutturursuz orada. Adınıza qoyubsuz ki, siz vətəni qoruyansınız. Ya bu cür nə şərəfsizliyim olur, ha? Bu cür nə uğra. Mən də neçə vaxtı düşmüşəm, qardaşlara tapşırmışam ki, bilət bu yetim Sabirə harda tutuzdırır, nə ağzın. Demə bu oturub ermənilərin içində bu şərəfsiz. Mən deyirəm, ama bu nədir ki, qeybə çəkilib, yoxdur bu, nə olub, yerin dibinə girib. Demə ki, oturub ermənilərin içində bu cındır. Bu yetim Sabir türmədə də belə idi. Türmədə də belə idi, türmədə də belə satqınlıqla məşğul idi. Durdu camatın səsini zapsırdı, sonra qaçırdı rəisin qucağına, adını yazdırdı Xoza, nə bilim qaçırdı sələflərin yanına, vəhabilərin yanına. Bu vəhabilərdə, sələflərdə adətdir. Bunların erməni ilə heç bir fərqi yoxdur. Bu sələfidir, yetim Sabir sələfidir, vəhabidir. Bunlar hamısı erməni sifətli insanlardır. Hamısı erməni, bunların missiyası budur, satqınlıq. Bunlar hər an, hər moment millətimizi verəcəklər rasxoda, necə Suriyada verdilər. Necə Suriyada verdiler. Bunların işi gücü satqınlıqdan məşğuldur. Mən ki deyəndə ki bunların erməni ilə fərqi yoxdur, bu da sübut. Ya yetim Sabir sələfidir, vəhabidir. Sözüm burada Əli Nağıyevadır. Mənəm satqın yoxsa sən? Mənəm vətənin xainlığını çəkən yoxsa sən? Əli Nağıyev. Sözüm burada xalqımadır, millətimədir. Vüsal nə danışıbsa xalqına, millətinə. Nə danışıbsa xeyrinə danışıb. Nə danışmışıqsa günü bugünə qədər də xeyri bizə danışmışıq. Demişəm ki, ya bu sələfilər Ermənidən fərqi yoxdur bu uğraşların. Bunlar üçün fərq eləmir. Necə ermənilər Qarabağda körpələrin başını kəsirdilər. Qadınları zorluyurdular. Sələfilər Suriyada da bunu eləyiblər. İndi də Azərbaycanda oturublar, yalandan gödə bunlar durublar, sabınçılıq edirlər, yaltaqlıq edirlər, halbuki Ermənidən bunların fərqi yoxdur. Mən nə danışmışam, sizə sübutla danışmışam, aziz xalqım, aziz millətim. DTX qurumudur, bandat delin qurumudur, birbaşa ermənilərə eşidirlər bunlar. Birbaşa erməninin sözü ilə oturub dururlar. Ha, Əli Nağı, sənsən satqın yoxsa mən, sənsən vətən xaini yoxsa mən. Xalqın gözü həmişə tərəzi olub və olacaq da. Siz nə qədər mənə ləkə yaxmaq istəsəz, siz mən nə qədər mənə şər yaxmaq istəsəz, hər şey göz qabağındadır. Siz hamınız erməni sifətli insanlarsınız, ey DTX işçiləri, ey bandat deli işçiləri.
en büyük vatan haini varsa elə o sizsiniz. Vüsal bunu size subut edir, danışığıyla, əməliyle. O Bandatdelin o rəisi, o büyücü, Əbülfət Rızayev. Mən hər şeyi bilirəm bu barədə ki, sən necə öz işçi və o Emin barə, Səfarov Emin, erməni, erməni. Onun ermənidən heç bir fərqi yoxdur. Əbülfət Rızayev necə yetim Sabiri tapışırıb Səfarov Eminə. Necə bunlar əməkdaşlıq edirlər, necə bunlar dostluq edirlər. Elə bizim dünyadan xəbərimiz yoxdur. Ən böyük vətəni xaini varsa elə Əbülfət, o sənsən. Və sən o işçin, o Səfarov Emindir. Ən böyük millətimizə xəyanət edən, ən böyük belə xalqımıza xəyanət edən varsa, bu siz iki nəfər bu şərəfsizlərsiniz. Bandatdel qurumu və bu DTV qurumu. Həmişə siz konsunu satqınlar olursunuz. Nə milləti, nə xalqı, nə Azərbaycanı fikirləşən insanlar olmuyorsunuz. Gecə gündüz milləti satqınlığından oturubsunuz. Bundan pul qazanıb oturubsunuz, nə bilim, villalar tikdiribsiniz xaricdə özləriniz üçün, nə bilim. 50 cür oyunlardan, 50 cür hoqqalardan çıxıbsınız. İnşallah Allahın hüvül qurbəsi ilə biz imkan verməyəcək ki, bizim vətənimizdə, bizim xalqımıza qarşı, bizim millətimizə qarşı bu cür nə siz oyunbazlıq olasınız, bu cür nə siz oyunlar oynayasınız. Bütün oyunlara çırpacaq sizin təbəvizə. Sağlıq olsun inşallah.